Mənim əzizim, indi de görüm, sən kimdən qorxursun bana? Yoxsa daha məni sevmirsən? Elə sənin atandan. Kimdən? Atandan? Bəli gözümün nuru, atandan. Sənin xəbərin var ki, atam mənim başımı aldada aldada səni başqasına vermək istəyir. Yox, xəbərim yoxdur. Olsa da inanmaram. İnanmalısan, gözəl Nayirə, inanmalısan. Bu acıda olsa bir həqiqətdir. Açıq danışıyorum. Bu həqiqət necə olur? Axı, atam səni sevdiyimi bilir. Nayirə, məlumun olsun ki, atan səni bibin oğlu Qaraqüşənə vermək istəyir. Bir türk oğluna. Necə? Məni Türkiyəyə vermək istəyir. Axı bizim türklərlə tarixi düşmənçiliyimiz var. Heç ildən münasibətimiz yaxşı deyil. Bəs mən ola necə də vermək istəyir? Olsun ki, o mənim bir oğludur. Deyək ki, qara tükə deyilidir. Onun bir oğludur. Əzizim, sənin bu gözəl başının bilmədiyi çox işlər var. Dövlət siyasəti həmişə qurban tələb edir. Tarixən belə olub, olacaq da. Başçılar hakimiyyətli qorumaq üçün öz övladlarını öldürə də bilərlər. Axı bu necə olur? Niyə olur? Atanın niyyəti odur ki, Qaraqüşəni bizim tərəfə göndərsin. Sonra Qazan xanı məğlub edib, onun yerinə xanlar xanı keçirsin. Axı bizim evdə xan, bəy nəsli yoxdur. Ən böyük rütbə təşkil. Ona görə də atan 23 il bundan əvvəl qurduğu oyunu indi həyata keçirmək istəyir. Yəni artıq biz bəy nəslindən toxum götürmüşük. Qaraqüşəni bizim tərəfə çəkməkdə daha bizim torpaqlarımızda məliklik yox, hanlıq olacaq. Sərhədlərimiz Qara dənizdən Xəzər dənizinə qədər genişlənəcək. Oğuzlar ətarətimiz altında olacaq. Daha onlara xərac verməyəcəyik. Bunlardan xərac alacaq. Dayan! Dayan! Bəsdi! Saxla Hüseynin ağlı! Deyəsən, sən bunların hamısına adımdan çox çalışır. Bizim iki yolumuz var. Birincisi,
atanı tələsdirib nişanı həll edisi döyüşə qədər etmək. Əgər atan razı olmasa, bunda ikincisini işə salarım. İkinci nə bilə? Bu düşlərin bir yaxşı adəti var. Əgər bir qız bir oğlanı sevməsə, ona ərə getməyə razı olmasa, onda onunla heç vaxt evlənməyə razı olmasa. Səninlə söhbətində sən də başqasını sevirəm desən, onda qara tükən səninlə evlənməyə razı olmaz. Axı, qara tükən Oğuz elinin adəti ilə böyümüş bir igiddir. Birdən, bunların heç biri baş tutmadı. Onda, mən rütbəmi də, şöhrətimi də sənin ayaqların altına atıram, vuruşaram, döyüşərəm, səni yetişimə vermərəm, inan mənə, sevgilim. Mənim əzizim, mən sənə olmaq üçün hər şeyə hazırım, hətta sənə qoşulub, dağlara qaçmağa da razıyam. Neyirsən elə, ayrılmağınıza razı olma. Bu qanla başa gəlsən elə, dediyindən dönmə. Ulan da bunu da hazırlar. Sən git, mən gedim görüm bu nə səs üydü, döyüşüdə yenə kimi yaxalayıblar. Sən xəbərimi gözlə. İdarəm yəcək. Xəbərimi gözlə. Hey, anan sana edirik. Gecə vaxtımı nə səs üydü salmısınız? Baba, bu bir türk döyüşçüdür. Sarayın ətrafında gəzirdi. Təslim olmasını əmr etdim. Kılıncını çəkdi. Biz də döyüşməyə məcbur olduq. Ey Türk, bizim dili bilirsənmi? Bilirsənsə söylə görüm, buralarda nə işin var? Sizin dili bilirəm. Mənim təkvirə çatıraca xəbərim var. Mən onun baş təşərbəsiyəm. Nə sözün varsa mənə deyə bilərsən. Sizə söyləyə bilmərəm. Yalnız və yalnız təkvirin özünə çatdırmalıyım. Yaxşı, onu apar. Amma ehtiyatlı ol, aradan çıxmasın. Göndərim. Mənə gizli nə sözüm var? Təşkil ətəkləri,
Beni sizin yanınıza bazınız göndermiştir. Ha? Senin onun tarafından gönderildiğine nece inanamadın? Alın bak. Bu sizin ananızın yadigarı. Bazınız itibar edemeyiniz için onu bana vermiştir. Çok güzel, çok güzel. Geliyorum, ne haberle gelmişsin? Bazınız bana mektup vermedi. Çünkü Kazım Han'ın keşişleri her tarafta nözareti güçlendirir. Üstünde mektup vermedi. Memnunuz olsun ki Kazım Han'la Alparz arasında nifak düşür. Alparz dış ağız beylerini başına toplayarak Kazım Han'a düşman kesir. Yani o kız yedi iki yere kalsa. Başlığı altında dış oğuz el arasında bir nisi taraflarınız var. Eğer indi Kazan Han'la halletsiz döşeceksiniz, dış oğuz bayları onu kemeyle. Size söyleyeceğim bu kadar. Türkiye yakşı kullu eli. Geç rahatlanıp dincel. Bizim cevabımızı sabah eşit bir yerine çattırarsan. Ey Türk! Sana bir sualım var. Diyebilersen bir bizim dilini niye öğrenmişsin? Aha, benim anam da bu ellerden. Türkçüler baskın zamanı onu da kendime kümelle getirmişler. Ona göre de anam çetelin de olsa bu dili bana öğretmiştir. Gelebilirsin. Benim ağabeyi seçerden ne diyorsun? Halledici dövüşe hazırlaşan mı? Artık emin olabilir ki galebe bizimdir. Sen benim uzak gören siyasetimi görürsen mi? Ben bütün bunları Şöhrü Meleğin serkerdesi olanda fikirleşmiştim. Şimdiyse behresini görmekteyim. Nihayet ki elimiz Bizanslıların ve Oğuzların arasında ezilmekle yaka kurtaracak. İndiye kadar biz Oğuz eline feraş verildik, artık dövran değişip indi Oğuz elimize feraş verecek. Kanlar kanı tekür, Karadeniz'den Hazar Denizi'ne kadar terazinin sahibi olacak. Dövüşsün ne lazımdısa eyle. Hazinenin bütün selahiyetlerini sana veririm. Çekinme. Hasır Hazretlerim, ben sizin kimi düşünmüyorum. Benim başka tersizlerim. Hadi Şidrem, senin hem şey yapışır fikirlerin olur. Ben isterdim hala talep. Birincisi, bazınıza meşgup yazıp, buna emin ederdiniz ki, eğer Qara Tüken bizim tarafa geçse, galabeden sonra ona güçlük vəzifət edəcəksiniz. Çok güzel, çok güzel. Başka ne kimi teşrif? İkincisi biz gene Alparuz'un yanına öz elçilerimizi göndereyim. Ona ittifak teşrif edelim. Teşrifimizin de şartları bu olsun ki, eğer o bu dövüşte kazan tarafa geçmese, galibeden sonra onu Oğuz elinin kanlar kanı kimi tanıyacağız. Elbette ki haracımızı almak şart. Haraç. Biz bununla Alparuz'u aldatmış olalım. Kazanı mağlup ettikten sonra daha dış Oğuz elinin heç bak bize gücü satmaz. Ondan haber gelene de biz gücümüzü toplayarak dövüş hazırlıklarına başlayarak Oğuz eline halledici zarba vurarak. Allah Allah! Şimdi ben elçilerin gitmek
bütün tapşırıqları verərəm. İndi döyüş qəlavı məndən nə diləyim varsa, buyur. Təşir Hazretlər, mən sizdən gözünüz nayıb. Əgər razı olsaz, döyüşə qədər nişan məsələsini həll edərəm. Tələsmə, yiğit. Nayır az sənindir. Bu tələsiklə nə olur ki? Qələbədən sonra biz təntənəli bir nişan mərasimi edəyərik. Tələsmə. İndisə get, döyüşə hazırlaş. Səni qabaqda çox böyük bir iş gözləyir, get. Döyüşdə məğlubiyyəti mənim boynuma qoyurlar. Yadındadırsa, Uruzun mənə yazdığı məktubda iç Oğuz və dış Oğuz qoşunları Qubatanda Aladağın ətəyində görüşəcəkləri bildirilirdi. İndi mən nə edim ki, Uruz ora yolda çatdı. Uruz səriştəsizdirsə, mən nə edim? Amma dayə, bu çox yaxşı oldu. Demə ola ki, mənim arzularım var. Sözsüz, onun yerinə dış Oğuz bəylərindən mən başlıq edəcəm. Çünki qardaşım basa, təpə gözü öldürəndən sonra şəri gözünü kəsmək üçün dünyamın o başına pəri qızı nəsə etmək edir. Onun da qaydı qarqmacaq qalmalı. Oğlumun gücü, ərənliyi mənə imkan verir ki, qazan öyrəndən sonra qalın olsa mən qalma dedim. Ama ortada Uruzun olması, mənim işimi biraz çətinləşdirir. Sözsüz, Uruzun adlısı döyüşdəki məğlubiyyətdir. Onu olub yerinin gözündən saldı. Yəqin, Qazan da onu öz yerinə ifa etməyə təkinər. Elə deyilmi, dayı? Qaqətiklər, artıq məqam. İndi mən sənə böyük güclər alacaq. Məni yaxşı-yaxşı dinlə, ancaq təşvişə düşmə. Sən heç fikirləşmədin mi ki, niyə mən sənin qarşını bu qədər canı dildən çəkirəm? Sən heç fikirləşmədinmi ki, niyə əsas döyüşlərdə sənə başqa olsa açılmaq var? Sən heç fikirləşmədinmi ki, niyə atan Aruz basası səndən çox istəyir? Sən heç fikirləşmədinmi ki, niyə uşaqlar sənə kafir balası deyib ələ salırdılar? İndi bir yaxşı yaxşı düşünür. Gözmən sənə yalan bir söz dedimmi? Dayə, bunları çox düşünür. Amma tamam bunlara bir zarif sərişlər, o mənə iş. Mən onu qartıyım. Məsələn, Qazanın altıncı şənlikdə hər an Uruza üstünlük verməsi, hətta bərabər yarışdığımız ox atmaqda, qurşaq tutmaqda mənim yigitliyimə biganə olması məni çox sarsıdı. Səncə, bunların bir açıqlaması varmı, dayə? Var, oğul, var. Nədir? Söyləmirsən, dayə? Qartikən, mən... Mən sənin ananam. Nə? Anan? Yox.
Çünkü benim anam çoktan ölmüştü. Ben seni doğmadan anam bala. Uzun iller bundan kabah. Atan Aruz'un destesi bizim ellere yürüp etmişti. O zaman ben güzel bir kızıydım. Atan Aruz'un icitleri benim ruhum əqrabamı öldürdü. Elimi talan ettirdi, başlarını kestirdi. Sonra beni ve bir neçe güzel kızı atlarının terkini aldılar. Meclislerine getirdiler, zorla şarap paylaştılar. Namusumuzu lekelediler. Bir sözle bize tecavüz ettiler. Ve böylece sen zorla benim bəxtime düştün. Bundan 9 ay sonra ben seni dünyaya getirmek kararına geldim. Ve atana vermek istedim. Benim elim beni ve seni ne kadar saklamaya çalıştılarsa da ben razı olmadım. Dedim ki, oğul atasız büyümez. Onun için de başımı götürüp bura, oğuz eline gel. Ancak oğul, burada beni gözlemediğim hadiseler karşıladı. Atan Aruz'da başta olmakla, oğullar seni öldürmek istedi. Beni dövdüler. Ancak benim çok yalvarışlarımdan sonra seni çok sapladılar. Mene de yalnız sene bu Qaravaş kimi bakmağa icazı verdiler. Eğer anam olduğunu deseydi, seni de, beni de öldürecektiler. Odur ki dinmem, sustum, seni belalardan korudum, salamat büyüttüm. İndi artık məqamdır, sen kolu zorlu bir yigit olmuşsan, özünü de, beni de oğullardan koruyabilirsin. Necə? Demeli benim zatım, 9 tümeli kafir elinler. Ben o! Onlar her zaman kapılarını sana açık tutarlar. Şimdi bir şey de bilmezsin ki, Uruz'un sana yazdığı mektubu ben değiştim. Bunu da senin yakınlığın için eledim. Eğer mektubu değişmeseydin, sen ona vaxtında çatsaydın. Kafir dedikleri atanın koşunu mağlup olacaktı. Ve birinci de Uruz hürmet sahibi olacaktı. Sen de hep zaman kapının kapısını değişebilmeyecektin. Yerinde oturabilmeyecekti oğul. Darlarda mektup almışlar. Onlar kazanı saksa falan gibi kalın oğuz eline sen başlığı verecekler. Bu ülkeni sen idare edeceksen. Al, oku. Şimdi yalnız bir mesele kalır ki sen dış olup beylerini özüne inandırasan. Arkan zaferini alacaksan ki hellezizi dövüşte kazana kime yetmesinler. Sus! Her şeye inansam da bunu edebilmerem. Axı ben bu eli, bu torpağın çörenin bir yüzünden içmişim. Ben necə atamın yerine açıp olurum. Yok, bu mümkün değil. Özünü düşün, sabahı düşün. Onsuz da onlar senden üz çevirir. Hemşe sana arkaya atır. O kazan da senden üz çevirmişti. Eğer bu döyüşte kazan kayıp gelirse, senden hesap soracağım. Ve sana kafir balası deyip öldürecekler. Sen ben dediğim gibi eylesen, yine ata yurduna sen sahip olarsan, öz elini al güne çıkararsan, özünü de düşmanlarından alarsan, indi git, divan başlıyor. Dediklerini yakşı yakşı düşün, kimde yakşı nesilde çıkar. Onu da unutma ki, atan da senden şüphelenebilir. Her gün sana dikkat edir, lakin çok danışma. Şimdi, iş oğuz beylerinden bir neçesi bizim tərəfdədir. Dayanın seninle yaxşı cavab gözleyir ki, senin başlığın altında büyük bir devlet yaratsınlar. İndi git, dikkatli ol. Git! Git! Her işi gelip aklındaydı sen. Burada bir şey
Bu mağlubiyatın sebepkarlarından biri de sensin. Bu iş aydınlık gelir. Güle günahkar kimdi? Yoksa ben de sana karşı şüphe uyanabilir. Aha! Bir Allah şahidir ki benim hiçbir günahım yoktur. Uruz'un çakağının getirdiği namede iç Oğuz'la dış Oğuz koşumlarının gün batanda görüşecekleri bildirilirdi. İmam Mustafa. Al oğlum. Usta deyilen yere bizden evvel, yani kinolta gelmişti. Ve püsküye düşmüştü. Bak gör günahkar mene, yoksa Uruz. Yiğitler, siz de şahit oldunuz. Kalsam bütün mağlubiyetin sebebini bizde gördü. Ama sizin ve Karatüşen'in hiçbir günah olmadığını sübutu bu mektuptu. Ah buna göre ben kazanlarınızı çevirdim. Ona düşman kesildim. Böyle başının çaresine baksın. Kafirin 40 binlik ordusuna özü tehdit cevap versin. Çıksın bahtarda. Bak onda biz. Bakların o zayıflamış tahtını tez ele getirerek. Kalın Oğuz eline. Biz başını ederek. Güzel adım bey. Ben de senin tarafındayım. Toplular. Öyle. Siz de değilsiniz. Ne diyeceğim? Sen kazana düşman oldunsa biz de kazana düşman. Öyleyse hangisi? Aruz! Biz senin dostuna varalım. Düşmenine düşmen. Aruz Bey, Şafir'le elçi var. Çağıracaksın sen. Aruz Bey, şöyle meleği sana bildikler. Açak hoca hepsine yazın. Salam olsun oğuzların en her sizinle olsun. Biz artık seni kazan oğuzlarla düşerken haberdarız. Bunu da bilirik ki bayan Kurban hamurları kazana gelenler senin de kalmasın gözü var. Şimdi artık bu arzunun megamı bizim 40 yıllık oğuzumuz artık oğuz edilirler. Ne de olursa olsun biz kazana galip gelelim. Senden de tabelkemiz budur ki bu dövüşte başçılığın altında olan üç kozlarla birlikte kazana kömeği etmiyor. Bunun arasında kazanı kaptan salandan sonra hanlığı üç kozu verirler. Sen de her yüzden karar verirsin. Gerçi bu torbalarıyla bizim nezaretimiz altında olacak. Bir şartımız da var. Eğer sen dövüşte bir tarafta olsan, onda kert mutfaklarında sana gelir. Yoksa eğer kertleri gelmişse, birilerle sana gönder. 40.000 basılmaz ordusuyla Oğuz elinin içerilerine kadar gelen takır. Çok güzel. Sen git yiyiz. Kimse bu hafta biraz düşünün.